Deməli, həmin hadisələr vaxtı mən Bakı şəhər baş polis idarəsində işləyirdim. Və tədbirin hansı saatda başlaması, hansı saatda icra olunması və həmin saatda əməliyyat qrupu ilə həmin o ünvanda olan polis əməkdaşlarından biri də mən olmuş. Yasamal rayonu Dadaş Bünyadzadə küçəsindəki binada yaşayan bir qrup sakin mənzillərinin eyvan və pəncərələrindən polis əməkdaşlarının üzərinə müxtəlif əşyalar ataraq onların ünvanına təhqir edici ifadələr səsləndirməsindən sonra iyunun 8-i səhər saatlarında çoxsaylı polis qüvvələrinin məhkəmə qərarı olmadan vətəndaşların evinə daxil olaraq onların həbs edilməsi məsələsinə ilk dəfə olaraq Kanal 13-ün canlı efirində Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin şöbə rəisi Elşad Hacıyev açıqlama verib. Nazirlik rəsmisi həmin əməliyyat zamanı məhz özünün də iştirak etdiyini və bu barədə konkret məhkəmə qərarının olduğunu deyib. Ətraflı Elşad Hacıyevin özündən eşidək. Və çox sağ olun ki, bu sualı birbaşa o hadisələrin içərisində olan şəxsə ünvanlayırsınız və bunu ilk dəfə mən açıqlayıram ki, orada siz qeyd elədiniz ki, məhkəmə qərarı olmayıb. Konkret olaraq, mən əvvəl o məsələyə toxunum, əməliyyat keçirilib ayın 7-sində. Xatirinizdədir də. Amma hadisə baş vermişdi, nə vaxt? Ondan bir neçə gün əvvəl. Eləmi? Bəli. Və əməliyyat tədbir həmin günü və keçirilmədi. Niyə? Çünki məhkəmə qərarı yox idi. Ancaq məhkəmə qərarı olduqdan sonra həmin tədbir həyata keçirilib və o tədbirdə mən də bir polis əməkdaşı kimi, bir Azərbaycan Respublikasının vətəndaşı kimi, o hadisələrin içərisində olan bir adam kimi qət olaraq vurgulayıram ki, orada xüsusən əvvəlki gün hansı ki polis əməkdaşlarının üzərinə məişət tullantıları atılmışdı və bu hadisələri bilirsiniz. Bunu şərh eləmək lüzum yoxdur. Ancaq orada baş verənlər hansı formada o şəkildə ortaya çıxması məlumdur, bəllidir. Bunu şərh eləmək istəmirəm. Ancaq xüsusən vurgulayım ki, həmin tədbirdə bəzi və bir sıra nöqsanlar oldu ki, vətəndaşlara qarşı hüquqazid hal aşkarlandı və bu da artıq elə bir hüquqazid hal idi ki, bunu bütün ölkə ictimaiyyəti gördü. Burada bunu nəyisə, Elşad Hacıyev bunu mal alasın, üzərin ölsün, belə hallar və təksib vermək niyyətində deyiləm. Ancaq o nöqsanların aradan qaldırılması ilə bağlı rəsmi olaraq hansı orada hansı şəxsə qarşı boşa gəlməz, nalayıq ifadələr işlənibsə, həmin şəxslər yadımdadır ki, Bakı şəhər baş polis idarəsinə dəvət olunaraq onlardan üzr istənildi. Və bu bir mənalı şəkildə bildirirəm ki, orada baş verənlərlə bağlı, orada hüquqazid hallar törədən, polis əməkdaşlarının hansısa hüquqazid hərəkətlər törədən, yol verən o əməllərə həmin şəxslər barəsində qəti ölçü götürüldü və o bəziləri daxili işlər orqanlarından xaric olundu. Müxtəlif məzmunlu intizam tədbirləri onlar barəsində tətbiq olundu. Ancaq ümumən həmin gərgin dövrdə, pandemiyanın sərt vaxtı, polis vətəndaş münasibətləri arasında bu pandemiyanın gətirdiyi bu gərginlik nisbətən vəziyyəti ağırlaşdırdı. Bunu mən etiraf edirəm və o nöqsanlarla bağlı da qəti tədbirlər görülüb və polis əməkdaşı, mən buradan xüsusi olaraq qeyd eləmək istəyirəm, polisə, orada o əməliyyata cəlb olunan əməkdaşlara o tədbirlərin o səviyyədə, orada bir neçə halda, mənzillərdə xoşa gəlməz hal yarandı ki, polis əməkdaşına elə göstəriş verilməyib. Və orada hansısa polis əməkdaşının xoşa gəlməz hərəkəti, xoşa gəlməz rəftarı ümumən ağrılı məsələ idi və bunu rəsmi olaraq biz etiraf elədik. Ümumən budur ki, bu hallarla bağlı qanunvericiyə uyğun olaraq bütün zəruri tədbirlər
vaxtında görüldü və bugün də polis əməkdaşları ilə müəyyən seminar məşqələrdə, dərslərdə, onların hazırlığında bu məsələlər onların diqqətinə çatdırılır. Polis əməkdaşına heç bir halda imtiyaz verilmir ki, hansısa vətəndaşın hüququna, vəzifəsinə, toxunulmazlığına müdaxilə etsin. Ancaq o fikri xüsusən vurğulayıram ki, həmin tədbir keçirilən vaxtı məhkəmə qərarı mövcud idi. Elşad müəllim, təşəkkür edirəm. Geniş əhatəli və bəzi hissələrdə səmimi fikirlərinizə görə, nəyə görə söyləyirəm, bəzi hissələrdə. İcazə verin, bu məqamda sizinlə polemikaya girim. Təbii, bilməyən, hazır ki, auditoriyanı izləyən, bilməyən insanlar ola bilər. Amma xatırladım ki, həmin zaman Yasamal məhəlləsində polisin avtomobilinə bir neçə sakin etiraz rəmzi olaraq zibil atmışdı. Təbii ki, hüquq müdafiəçisi, hüquqçu kimi həmin addımı qəbul etmirəm və o addımı qanunəzid sayıram. Amma həmin vətəndaşın qanunəzid davranışına qeyri-adekvat bir güc sərgiləndi və düşünürəm ki, əməliyyat müvəkkilləri, polis əməkdaşları, Daxili İşlər Nazirliyinin, yüksək rütbəli vəzifəli şəxslərinin təlimatı olmasaydı, vətəndaşları nümayişkaranə surətdə, evindən lüt ürüyən surətdə çıxarıb da, küçədə sürüyüb də və bunu çəkib də və s. cəmiyyətə, sosial şəbəkələrə ötürməzdir. Bu mənim öz fikrimdir, Yaşat müəllim. Təbii ki, siz də öz fikrinizdə qalırsınız.